Xəyanətiyle sizi uzun müddət depresiya salan şəxs kim idi? Mənə elə baxma. Olub ki də, o da olmayan yerdən üstü çıxmaz ki, almaz xan. Bilirsiniz, o vaxtlar nəsə olubsa, mən istəmirəm. Mən sizə dedim ki, bu barədə mənə bu belə sual verməyin. Şəxs kimdir, kim deyil, bax, yenə də qaçıram o suallardan, yenə də o sualı mənə gətirirsiniz. Yəni, istəmirəm bu suala cavab verim, istəmirəm. O şəxsi adını desəm, yenə mənim üçün o şişəcək, olacaq böyük bir problem. İstəmirəm. Başa düşürsünüz məni. Amma mən istəyirəm ki, siz məni başa düşəsiniz. Nəhayət. Çünki mən əsəbləşirəm. Cavab vermirəm o sualı. Dardı ki. Bəs depresiya düşürsünüz. Xoşum gəlmir bu sualda. Və deməyəcəm. Cavab da verməyəcəm. Depresiya düşürsünüz, Almaz xan. Bax, indi düşdüm depresiya. Hə, istəmirəm. Çünki mən istəmirəm. Burada şişsin o söhbət. Sonra nəsə, qəti, istəmirəm. Bax, nə yaxşı gəlirdim, amma yenə əsəbləşdim. Şəxs. Yoxdur, şəxs yoxdur. O barədə mənə sual verməyin. Çünki mən həmişə tək olmuşam, tək də qalacaq. Təksiz, amma Sami də təksiz. Yəni, o şəxs məxs istəmirəm. İki balam var, onlarla xoşbaxtam. Yəni, keçmişdə nə olub, nə olmayıb, mənə toxunur belə suallar. Verməyin. Yoxsa, bax, indi bunu da çıxardaram, gedərəm, heç cavab vermərəm, verilişdə qalar yarımcaq. Onu istəyirsinizsə eləyin. Bura gələndə məhz səmimi söhbət istəyirdim, amma o tərəfdən yox, özümə aid. Mənə o aid deyil. Yoxdur. Şəxsə həyat hər kəsə maraqlı olduğu üçün o sualı verir. Yox, dəmə. Heç kimdə yoxdur həyatınızda. Yox. Belə yaxşıdır.